İyunun 12-sində saat 12-də Prezident Administrasiyasının qarşısında Kamran və Fuad tikinti şirkətlərinin aldadılmış əmanətçilərinin etiraz aksiyası keçiriləcək. Bu barədə bugünkü mətbuat konfransında hüquq müdafiəçisi Ələkbər Məmmədov bildirib. Onun sözlərinə görə Fuad şirkətinin rəhbəri Qasım Məmmədov cinayət məsuliyyətinə cəlb edilib, lakin azadlıqda gəzir və hətta tikintisi tamamlanmamış evdə mənzillərə görə pul toplamaqda davam edir. Hüquq müdafiəçisi xatırladıb ki, Abşeron rayon icra hakimiyyətinin başçısı Zakir Fərəcov Qasım Məmmədovun dırnaqarası səhvini düzəltməyi üzərinə götürüb. Xırdalan qəsəbəsində evsiz qalan insanlar üçün 12 mərtəbəli 3 bloklu ev tikilir. Amma bu bina istismara verilsə belə oraya 210 ailə yerləşəcək. Qalan 90 ailə isə yenə mənzilsiz qalacaq. Çünki mənzil fırıldaqçılığından ümumilikdə 300 nəfər ziyan çəkib. Bu işin tarixçəsinə toxunan hüquq müdafiəçisi xatırladıb ki, binanın tikintisi 2007-ci ildə dayandırılıb. O vaxtdan etibarən insanlar zülüm çəkməyə, pullarını geri istəməyə, ayrı-ayrı instansiyalara ayaq döyməyə, etiraz aksiyaları keçirməyə başlayıblar. Onlara Avroviziya müsabiqəsinə qədər bütün problemlərin həll ediləcəyi vəd olunurdu. İndi isə vətəndaşlara eşitmək belə istəmirlər. Aldadılmış əmanətçilərdən Maral Abuşova və Nofəl Quliyev çəkdikləri əziyyətlər barədə danışıblar. Avroviziya və digər əyləncələrə xərclənən vəsaitin cüzi hissəsi belə aldadılmış əmanətçilərin problemlərinin həllinə yönəldilsəydi, bütün çətinliklər aradan qalxardı deyə hüquq müdafiəçisi qeyd edib.